8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Qartal Tikinti firmasında tədbir keçirilib. Tədbirdə çıxış edən Azərbaycan Sahibkarlar Konfederasiyasının, Caspian European Club'ın Sumqayıt bölmələrinin rəhbəri, Qartal Tikinti firmasının direktoru Şahin Məmmədov bugün münasibəti ilə bütün qadınları təbrik edib, onlara uğurlar arzulayıb. Qeyd olunub ki, bugün bir çox sahələrdə qadınlar aparıcı qüvvələrdə çalışır. O cümlədən Qartal Tikinti firmasında da qadın əməyinə böyük önəm verilir. Onlar bir çox sahələrdə öz işlərini uğurla devam etdirirlər. Tədbirdə o da bildirilib ki, istər 44 günlük vətən müharibəsi dövründə, istərsə də müharibədən sonra Qartal Tikinti firması tərəfindən orduya böyük dəstək verilib və proses bu gün də davam etdirilməkdədir. Şəhid ailələri və qazilər də daim firmanın diqqət mərkəzindədir. Daha sonra çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin nümayəndəsi Araz Fərhadov şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcovun salamlarını çatdırıb və qadınları bu gün münasibətilə təbrik edib. Digər çıxış edənlər də 8 martın əhəmiyyətindən danışıblar və qeyd olunub ki, bu bayram Azərbaycanda xüsusi qeyd olunur. Çünki Azərbaycan qadını hər şeyin ən gözəlinə layiqdir. Çıxışlardan sonra 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə və şəhərin ictimai həyatında fəal iştirakına görə Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcovun sərəncamı ilə hazırlanan fəxri fərman Qartal Tikinti firmasının baş mühasibi Jalə Dilafət qızı Bağırovaya təqdim olunub. Qartal Tikinti firması tərəfindən də firmada çalışan qadınlara pul mükafatı və güllər təqdim edilib. Onlara xoş arzular çatdırılıb. Bu gün biz ənənəyə uyğun olaraq bax bu zalda toplaşdıq. Bizim Qartal Tikinti firmasında çalışan xanımların 8 mart qadınlar bayramını təbrik etdi, onlara hədiyyələr verdi, onlara xoş sözlər dedi. Həqiqətən firmanın gördüyü işlərdə bizim xanımların, layihə koordinatorları, tərcüməçilər, mühasiblərin çox böyük rolu var və bu rol deyərdim ki, firmanın uğurlarının əsas səbəbi də budur ki, düzgün seçimlə seçdiyimiz və bu firmada artıq puxtələşmiş xanımlar bugün böyük həcmdə iş görürlər və düşünürəm ki, onlar bu tərifə layiqdir. Və Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Sahibkarlar Konfederasiyasının Sumqayıt şöbəsinin təqdimatı ilə qabaqçıl sahibkarlar Sumqayıtın qabaqçıl sahibkarlar təşkilatlarında xanımları fəxri fərmanla təltif etdi və biz dünən icra hakimiyyəti nümayəndəsi Araz müəllim ilə birlikdə təşkilatlarda olduq. Oradakı xanımların 8 mart gününü təbrik etdi, başının fəxri fərmanını təqdim etdi. Düşünürəm ki, başçı tərəfindən bu da Sumqayıt xanımlarına verilmiş böyük bir diqqət idi. Bundan biz özümüz də zövq aldıq. Düşünürəm ki, xanımlar üçün də çox bir yadda qalan tədbir oldu. Mən fürsətdən istifadə edib bütün Azərbaycan xanımlarını və başda Mehriban xanım olmaqla Respublikanın birinci xanımının bayramını təbrik edirəm və Azərbaycan xanımlarımızın Respublikanın uğurlarında, qələbəmizdə payı çoxdur və arzu edirik ki, bundan sonraki həyatları xanımların ancaq şad xəbərlərlə Respublikamızın gözəl nailiyyətlərini görməklə geçsin. Hamısına ailə saadəti, xoşbəxtlik, sevinc arzulayıram. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.